ölkəmizdə hazırda bələdçiləri yetişdirən kurslar varmı, yoxsa yox? Bakı kart terminalları bütün dayanacaqlarda niyə yoxdur? Bunların bütün dayanacaqlarda, yaxın vaxtlarda olması gözlənilirmi? Ən doğrusunu biz necə seçməli idik məcunluğun? Heykəli düzəltmək üçün ilk növbədə cildən hazırlayırlar, sonra onu tunca və digər materiallara çevirirlər. Maraqlıdır, bu proses necə baş verir? Paytaxt sakinləri ictimai nəqliyyatda gediş haqqını artıq kartla ödəyir. Vəziyyətdən həm sərnişinlər, həm də sürücülər məmnundur. Yeganə narahatlıq kartın balansını artırmaq üçün olan terminallarla bağlıdır. İlk sualı eşidək. Bakı kart terminalları bütün dayanacaqlarda niyə yoxdur? Bunların bütün dayanacaqlarda, yaxın vaxtlarda olması gözlənilirmi? Bakı kart terminallarının bütün dayanacaqlarda olması 70-80% Bakubas avtobuslarının hərəkət elədiyi trayektoriya, yəni marşrut xətlərimizin olduğu trayektoriya üzrə dayanacaqlarda 70-80% köşklərdən olsun və yaxud da ki, terminallardan olsun Bakı kartlarının yüklənməsi mümkündür. Sadəcə olaraq, dünyanın heç bir ölkəsində bu təcrübə yoxdur ki, kartlardan ödəməni həyata keçirən terminallar bütün dayanacaqlarda mövcud olsun. Bu həm çox baha başa gələn bir xidməti servisdir. Bu baxımdan vətəndaşın da adaptasiyası prosesi, sözsüz ki, ilk əvvəl yəni sentyabr-avqust aylarında ilkin şəkildə xidmətə başladığımız zaman olduğu qədər deyil, inteqrasiya özü getmişdir, adaptasiya prosesini həyata keçirib artıq bitib sərnişinlər. Yəni sərnişinlər artıq müvəqqəti, belə deyək də, plastik kartlardan istifadə edir, müvəqqəti kartlara müraciət eləmirlər. Plastik kartların özündə də kifayət qədər limit olmalıdır ki, onlar istədikləri məkana rahat gedə bilsinlər. Yəni miqdar getdiyi trayektoriyaya və getdiyi məkana uyğun olaraq vətəndaş tərəfindən, sərnişin tərəfindən ödənilməlidir. Buna da adaptasiya prosesi üçün yəqin ki, bütün dayanacaqlarda olması yol verilməzdir. Görəsən, yeni avtobuslar rayonlarda nə zaman fəaliyyətə başlayacaq? 14 xətt üzrə ilkin şəkildə Bakının mərkəzini əhatə eləməyi düşünürük. Ancaq bugün 8 marşrut xəttimiz sırf Bakının mərkəz küçələrini əhatə edir və sərnişinlərdən də mütəmadi gələn suallar vətəndaşlarımızdan da ondan ibarətdir ki, həmin sözü gedən marşrut xəttlərinin əhatə dairəsi genişlənəcəkmi? Yəni regionları və eyni zamanda Bakının mərkəzini deyil də kənarlarını da əhatə edəcəkmi? Hələ ki bununla bağlı elə bir planda nəzərdə tutulmuyor. Çünki 14 xətt sırf mərkəzi əhatə eləməyi düşünür və 8 xəttdən əlavə digər növbəti 2016-cı ildə planımızda olan xəttə buraxmağı marşrutlarımız test edirik və ondan sonra xəttə buraxırıq. Xəttə buraxmağı nəzərdə tutduğumuz bütün marşrut xəttlərimiz hələ ki Bakının mərkəz küçələrini və prospektlərini əhatə eləyəcəkdir və eyni zamanda yeni planımızda bilirsiniz ki 18 metrəlik iri tutumlu avtobuslarda ilk dəfə olaraq Bakıya gətirildi tərəfimizdən və daha çox sərnişin tutumunu və eyni zamanda yəni qısa vaxt, real vaxt imkanında daha çox sərnişin tutumuna malik olan iri avtobuslarımız gətirildi. Onlar da artıq uzun müddətdir, yəni 2 həftəyə yaxındır test rejimində fəaliyyət göstərirlər. Onunla bağlı bizim o tədbirlər planı olmalıdır ki, o plana əsasən müvafiq həllini tapsın. 2016-cı ildə növbəti ilin tədbirlər planı hazırlanacaq və yəqin ki, bu təklifin çoxluğunu nəzərə alaraq bu da mütləq nəzərdən keçiriləcəkdir ki, aidiyyatı qurumlar tərəfindən marşrut xəttlərinin bölgələrdə nəzərdə tutulması, ən yaxın bölgə, yəni Bakıya daha yaxın bölgələrin əhatə olunması düşünülür. Ölkəmizdə hazırda bələdçiləri yetişdirən kurslar varmı, yoxsa yox? Keçən il 2015-ci ildə Mədəniyyət və Turizm Nazirliyinin dəstəyi ilə Azərbaycan Turizm Assosiasiyası tərkibində ekskursiya bürosu yaradılıb. Ekskursiya bürosuna 150 nəfərin içərisində 25 nəfər yüksək səviyyəli cavan kadrlar qəbul olunub kursa və kurslar artıq gedir. Bu kurslarda 10 dildən çox ekskursiya bələdçisi hazırlayacaq. Bu dillər müxtəlifdir, xüsusən də Yapon, Çin, Fars, İngiliz, Ərəb, İtalyan, İspan, Fransız və digər dillərdə. Bunlar yüksək səviyyədə ekskursiya bələdçiləri olmalıdır. İlk növbədə Bakının və Bakı ətrafı rayonların ekskursiyaları haqqında məlumatlar veriləcək. Sonra təbii ki, regionlarda da bunlar işləyəcəkdir. Ekskursiya bələdçilərinin yüksək səviyyədə olması günün vacib tələbidir. Nəyə görə? Ekskursiya bələdçiləri ölkənin iqtisadiyyatını, mədəniyyətini, incəsənətini, ədəbiyyatını, tarixini turistlərə çatdırırlar və ilk rəsmi şəxsdir ki, turistləri qəbul edirlər. Ekskursiya bələdçisini görəndən sonra turistə ölkə haqqında təəssürat yaranır. İlk ekskursiya bələdçiləri fikrimiz var yanvarın axırında sertifikatlaşdıraq və onların ilk məzunları artıq işə başlayacaqlar.
Ümumiyyətlə, biz onu 2 aylıq elərik ki, bu tez bir zamanda olsun. Gələcəkdə bu 3 ay olacaq ekskursiya bələdçilərinin hazırlığını və bunu inşallah biz istəyirik başqa dilləri də bura cəlb edək. Həm də Avropa dillərindən Slavyan dilləri, Polşa, Çex, Yunan və digər dilləri, hətta orada İvrit dili də ekskursiya. Yəni, biz bilirik ki, turist xoş deyir ki, onun dilində ekskursiya aparanda onda çox xoş təəssürat yaranır. Biz əsasən ingilis dilində aparırdıq ekskursiyanın çoxunu. İndi ərəblərlə ərəb dilində, yaxın şərq ölkələri ilə, Taylanddan, Singapurdan, Yaponiyadan gələnlər üçün Yapon dilində, ya Çin dilində də ekskursiya aparacaq. Bunun üçün yaxşı bazamız var, bildiyiniz kimi Bakı Dövlət Universitetinin Şərqşünası Fakültəsində Çin, Yapon, Fars, Ərəb dillər, biz yaxşı tələbələri oradan seçəcəyik. Diş fırçasının reklamları gedir. Mən bilmək istəyirəm ki, daha doğrusu alırıq bunlardan. Defekt də çıxan olur, effekti olan da olur. Ən doğrusunu biz necə seçməliyik diş məcununun? Ümumiyyətlə, diş təmizləmək üçün olan vasitələr bir neçə formadadır. Bunlar pastalardır, diş tozlarla bölünürlər. Diş tozları istifadəsi pasientlər tərəfindən daha çox bəzən maraqla qarşılanır, çünki aşılır və dişlər daha asanlıqla təmizlənir və parlaq görsənir. Amma qeyd etmək lazımdır ki, diş həm diş pastalarından, həm də diş tozlarından düzgün istifadə olunmaması sonradan diş minasının zədələnməsinə, diş əti problemlərinə yol aça bilər. Həmçinin diş təmizliyi zamanı mütləq fırça seçimində diqqətli olmaq lazımdır. Diş ətinin vəziyyətindən asılı olaraq təbii ki, həkimlərlə məsləhətləşərək seçilməlidir diş fırçaları. Adətən zədələnmələr ən çox abrasiv maddələrlə, yəni diş tozları ilə normadan artıq fırçalama zamanı olur və həmçinin ev şəraitində bəzən pasientlər, insanlar xoşlayırlar dişləri ağartmaq üçün vasitələrdən istifadə edirlər, limon suyundan istifadə edirlər, sodadan, kalsi karbonatdan istifadə edirlər. Bunların özləri də zədələnmələrə səbəb olur. Nəyə görə? Çünki onların hissəcikləri daha iridir və diş minasında daimi istifadə zamanı sürtünmə nəticəsində minanın aşılanmasına, zədələnməsinə səbəb ola bilirlər. Diş pastalarının seçimində isə əsasən məsləhətimiz normal qəbul olmuş brendlərin seçimi və pastalarla ən vacib olan məsələ isə düzgün fırçalama qaydalarına əməl olunmasıdır. Bəzən pasientlər belə fikirləşirlər ki, daha bahalı pasta alsaq, daha bahalı fırça alsaq, başqa heç nə eləməsək və dişlər həmişə yaxşı vəziyyətdə qalmış olacaq. Əslində bu səhv fikirdir. Nəyə görə? Məsələn, bəzən ən çox insanların elədiyi səhvlərdən biri ancaq ön bölgənin fırçalanmasıdır. Yəni, dişlər başa düşmək lazımdır ki, ancaq ön bölgədən ibarətdir. Diş arası sahələr vardır, arxa dişlər vardır. Ona görə diş fırçalama üçün 2 dəqiqə müddəti müəyyən olmuşdur. Səhər saatlarında, səhər yeməyindən sonra və axşam yatmazdan öncə fırçalanması məsləhətdir. Fırçalanmanın mexanizmləri vardır. Yəni, məsələn, ön dişlər dairəvi hərəkətlə və yaxud da fırça diş üzərinə 45 dərəcə buzaq altında qoyulmaqla fırçalanmalıdır. Arxa dişlərdə isə daha çox üfüqi və şaqilə hərəkətlərlə bu həyata keçirilməlidir. Həmçinin dil və yanaq tərəfdən təmizləmələr həyata keçirilməlidir. Bildiyiniz kimi, hər hansı bir heykəli düzəltmək üçün ilk növbədə cildən hazırlayırlar, sonra onu tunca və digər materiallara çevirirlər. Maraqlıdır, bu proses necə baş verir? Bizdə qəlib prosesi başlayır. O qəlib müxtəlif materiallarla ola bilir. Adətən gips dediyimiz məhlulla, sonra silikon dediyimiz bir maya var, onunla rezin kimidir, onunla forma çıxardırıq və yaxud da polyester dediyimiz bir məhlul var, kimyəvi bir məhluldur, kleydir, onunla forma çıxardırıq. Yəni, heykəl tamam olandan sonra vacibdir ki, onun formasını çıxardıq. Adı bir dənə gün plastinləridir və yaxud da gil bir gün sulanmasa sınıb dağılacaq. Qəlibdən iş çıxandan sonra onda məxsusi qəlibdən çıxma yerlər olur, onları gərək təmizləyəsən, onları gərək şlifovka eləyəsən, şkulka ilə, lagunda ilə, cürbəcür instrumentlərlə və axır şəkildə biz onu məxsusi kislatalar olur, məxsusi rənglər olur, biz ona rəng vermək üçün, yəni ki, sərgiyə qoymaq üçün müəyyən bir prosedur var, o da olur. Və bu işi, bu prosedur keçəndən sonra tam heykəl demək olar ki, sərgiyə qoyulmağa hazırdır.
peşəkar kulinariyanı öyrədən təhsil ocaqlarımız varmı? Bəs görəsən 2016-cı illə bağlı astroloqlar nə proqnozlaşdırır? Bunu növbəti həftə biləcəksiniz. Biz izləyin.